Azərbaycan Bandunq prinsiplərini tam bölüşür. Bu prinsiplərə tam əməl olunarsa, ölkələr arasında ədalətsizlik və ya müharibə olmaz. Bunu prezident İlham Əliyev 2022-ci ildə Qoşulmama hərəkatı parlament şəbəkəsinin Bakı konfransında çıxışı zamanı deyib. Sözsüz ki, rəsmi Bakı hərəkətinə sədrliyi dövründə sözü gedən prinsipləri həqiqətən də əsas tutması ilə növbəti 1 il müddətində bu vəzifənin icrasına etimad qazanıb. Son günlər Bandunq prinsipləri bəlkə də çoxlarını maraqlandıran anlayışdır. Göçülməmə hərəkətinin bel sütunu olan bu müddialar hələ təşkilatın yaranmasından 6 il öncə qəbul olunub. 1955-ci il, II Dünya müharibəsinin fəlakətlərinin tam aradan qaldırılmadığı müddətdə beynəxaqq müstəvidə soyuq müharibənin mehi əsməyə başlayır. Növbəti bəşəri fəlakətin qarşısını almağı, bloklara və koalisiyalara qoşulmamaqda görən müstəmləkə idarəçiliyindən yeni çıxan 29 dövlət İndoneziyanın Bandung şəhərində toplaşır. Məs həmin gün Ümumdünya sülhü və əməkdaşlığına yardım etmək haqqında qətnamə və 10 Bandung prinsipi qəbul olunur. BMT Nizamnaməsinin məqsəd və prinsiplərinə eləcə də əsas insan hüquq və azadlıqlarına hörmət etmək, dövlətlərin ərazi bütövlüyü və suverenliyinə hörmət etmək, sayından asılı olmayaraq bütün irqlərin və xalqların bərabərliyini tanımaq, digər dövlətlərin daxili işlərinə qarışmaqdan çəkinmək. BMT Nizamnaməsinin çərçivəsində hər bir dövlətin özünü fərdi və ya kollektiv şəkildə müdafiə etməsi hüququna hörmət etmək, böyük dövlətlərin hər hansı xüsusi maraqlarına xidmət etməyi üçün kollektiv müdafiə tədbirlərinin istifadəsindən çəkinmək, digər dövlətin ərazi bütövlüyünə və siyasi müstəqilliyinə qarşı yönəlmiş hər hansı bir fəaliyyətdən, eləcə də güc tətbiq etməkdən və güc tətbiq etməklə hədələməkdən imtina etmək. BMT nizamnaməsinə uyğun olaraq bütün beynəlxalq mübahisələri dinc sül yolu ilə həll etmək, qarşılıqlı maraq və əməkdaşlığı təşviq etmək, ədalət və beynəlxalq öhdəliklərə hörmət etmək. Nəbu prinsiplə bilirsiniz ki, bu gün cənab prezident İlham Əliyevin sədriyəliyi ilə keçirilən bugünkü Qoşumlar Əmərəkətinin zirvəsində də uğurlu şəkildə həyata keçilməkdi. Bunlar nələrdir? İnsan hüquqlarına qarşı hörmət, iqtisadi əməkdaşlıq, siyasətə əməkdaşlıq, mədəni əməkdaşlıq. Şübhəsiz ki, eyni zamanda müstəmləkəçiliyə qarşı mübarizə ki, bilirsiniz ki, bu gündə cənab prezident Qoşumlar Əmərəkətinin sədri kimi Fransa'da müstəmləkəçi siyasətindən qətiyyət lə vaz keçməyə çağırdı və həyata keçirmiş olduğu müstəmləkə siyasətinin yaratmış olduğu bütün bu fəsadatlar nəticəsində müstəmləkəyə siliyə məruz qalmış ölkələrdən Fransanın üzr istəməyə çağırdı və Qoşulma Mərkəzinin fəaliyyətli olan sədri kimi Azərbaycan son dövrdə həm pandemiyaya qarşı mübarizə, kasıb ölkələrə qarşı dəstək və digər bu kimi məsələlərin hamısında Bandung prinsiplərinə muvafiq şəkildə müdaxilələrin həyata keçirilməsi üçün Qoşulma Mərkəzinin həm imicinin və prestijinin yüksəlməsi, həm dünyada beynəlxalq təşkilatlar olan zəifləmiş hörmətin yenidən artması ilə bağlı əslində qalsa Azərbaycan dövləti inanılmaz uğurlu addımlar atdı ki bu da qoşun aməlcətinin bugünkü zirvələrə gəlib çıxmasına dəlillət edən əsas amil kimi biz qəbul edə bilərik. Bu gün Azərbaycan Bandung prinsiplərini sadəcə yerinə yetirmir. Rəsmi Bakı bu ideyaları həm də müdafiə edir. Qoşulmama hərəkatının Bakıda keçirilən zirvə görüşündə Prezident İlham Əliyevin dünyada artan neokolonializm meylləri və bu fonda Fransanın normalardan kənar davranışları barədə narahatlıq ifadə etməsi bir daha Azərbaycanın təşkilatdakı prinsipyal mövqeyini nümayiş etdirdi.